yani. Çok çətinliklə söküldü, axır ki sökəbildik. Qırılmadan, yanı zədə vermədi, zədələnməyib. Zədələnməyib, tam sağlam söküldü. İndi buradakı nə spiraldırdı o? Bu hansı maşınında üstə? Bu Ford nə gedir? Ford Mondeo-dur. Ford Focus. Ford Focus. Üçüncü pokoleniya. Pokoleni. Hə, da bu robot sürətlər qutusundur. Kontrol deyir. Transmission kontrol bunu açmağı güldatdı. Yəni, yani, indi Allah qoysa bu səhvi də aydınlaşdır. Təkləşdi gəlir. Bu yığılmır. Yığılmağın indi Azərbaycanın olduğu yeri. Buyur. Bax. Platanda, bax, çox əminliklə, sınmadan. Bəli, bəli. Yəni burada nispravız ATP-də. Sınmadan. O gərginliyi düz ölçə bilmir. Postayanını yazır ki, gərginlik aşağıdır. Şeydir, paroqdadır. Gərginlik ölçəm var. Gərginlik ölçəm burada da xüsusi rejistr qurulub. Onu dəqiqləşdirmişik. O səfaradan qaldıracaq. İnşallah düzələcək Allahın izniyle. 1, 2, 3, 4 dənə var. Yəni o təmir bizim ölkələrdədir. Bu SNG keçmiş Cənubi Azərbaycan, Gürcüstan, Rusiya. Amerikada məşğul olan ingilislər mən görmüşəm bu elektronika, bu kontrol modulu. Onlar görsən ki, çalışırlar ki, xüsusi müəssisələr var. Onlar təmir edirlər. Böyük şirkətlərdir. Əslində təmirdən çox üstünü verirlər dəyişilməyə. Dəyişilmək problemdir ki, dəyişməyə üstünü verir. Bəlkə birinin imkanı yoxdur, ona cüzü çatmır. Bizdə çalışır ki, bizim bununla 2500 manata gəlir, çıxırdı. Yəni, yox, düzdür, orada mən də videolarına baxdım da. Yəni, atırlar, açırlar arasına elə belə baxırlar özləri maraq üçün, amma atırlar, təzəsini qoyurlar. Təzəsizdir, bir də kalibirovka, proqram, privyaska zəd olunur, ondan sonra gedir də, yəni çox qiymətli bir şeydir, yəni çox bağlı detaldır. Ucuz olsa, konecna, dəyişmək çox sərfəlidir. Usta üçün də yaxşıdır, maşın sahibi üçün də yaxşıdır, yəni maşın tez təmir olunur, tez çıxır. Yəni, qoyulan detallar da hesablanmamışdır. İndi biz baxırıq ki, o parametrələr zədi seçirik. Baxırıq, 14 amperə dözür, bu hansı neçə 500 voltla işləyir. Tapırıq belə bir şey, amma bilmirik də, yəni orada dözəcək, dözməyəcək. Topun da bu dəqiqə kitay istesal edir. Yəni, baxsan, detal nömrələri düzdür. Amma ki, o keyfiyyət məsələsini gərək araşdırasam. Yəni bu problemi usta aradan qaldırmaq olar da. Allahın izniylə qaçdı. Bu səhvə gəlib yaxınlaşmış. Səhvə gəlib dəqiq. Səhv olaraq həmən nisbravımız kontrollerin özündədir. İndi Allahın izni onu dəqiqləşdirib təmir edəndən sonra bir də yəni dəqiqləşdirib baxacaq Allahın izni. O indi aşkımızad bir dənə qabı gətirmək istəyirəm. Üçün bir dənə gətirmək o detalları çoxun yoxlamaq olmadı. Lakının örtülüdür. Yoxlamaq çəkdir. Gedin, hidəyəm. O birlərində şotqadı, pastayını tokmaq mühərrikidir, elektrik mühərrikidir. Yəni onlar tez-tez sıradan çıxır, Toyotalar. Yeyilmə olur, şotqa yeyilmə. Yəni o Ford'dan, Ford'dan servisində də olmuşuq, yəni, bu söhbəti də eləmişik. Remont söhbəti yoxdur. Remont, yəni heç bir şeydə yoxdur. Usta səhvə çıxdısa, yəni onu mütləq dəyişməlidir. Yəni o təmir bizim ölkələrdədir, bu SNG keçmiş. Cənubi Azərbaycan, Gürcüstan, Rusiya. Amerikada məşğul olan ingilislər mən görmüşəm bu elektronika, bu kontrol modulu. Onlar görsən ki, çalışırlar ki, xüsusi müəssisələr var. Onlar təmir edirlər. Böyük şirkətlərdir.
Əslində, təmirdən çox üstünlük verirlər dəyişilməyə də. Dəyişilmək... Yox, usta problemdir ki, dəyişməyə üstünlük verir. Bəlkə birinin imkanı yoxdur, ona cüzü çatmır. Bizdə çalışırıq ki, bizim buna 2500 manata gəlir, çıxırdı. Yox, düzdür, orada mən də videolarına baxdım da. Atırlar, atırlar arasında elə belə baxırlar özləri maraq üçün, amma atırlar, təzəsini qoyurlar. Təzəsiyizdə bir də kalibirovka, proqram, privyaska zədə olunur, ondan sonra gedirdə, yəni çox qiymətli bir şeydir, yəni çox bağlı detaldır. Ucuz olsa, konuşma, dəyişməz çox sərfəridir. Usta üçün də yaxşıdır, maşın sahibi üçün də yaxşıdır, yəni maşın tez təmir olunur, tez çıxır. Yəni, qoyulan detallar da hesablanmamışdır. İndi biz baxırıq ki, o parametrə əzabı seçirik. Baxırıq, 14 amperə dözür, bu hansı neçə 500 voltla işləyir. Tapırıq belə bir şey, amma bilmirik də, yəni o orada dözəcək, dözməyəcək. Topun da bu dəqiqə çıtay istesal edir. Yəni, baxsan, detal nömrələri düzdür. Amma ki, o keyfiyyət məsələsini gələk araşdırasam. Yəni, bu problemi usta aradan qaldırmaq olardı. Allahın izni taşdı. Bu səhvə gəlib yaxınlaşmış. Səhvə gedəyik. Səhv o, həmən bu. Nisbralımız kontrollerin özündədir.